danışırsınız. Bizim aldığımız məlumata görə sizin həkimliklə bağlı diplomlarınız saxtadır. Və çox sağ olun ki, bizə vaxt ayırdınız və bunu həqiqətən sübut etmək üçün bu məlumatlar yalandır. Buna görə sizə minnətdarlığımızı bildiririk. İstərdim bu barədə fikirlərinizi deyəsiniz. Çox sağ olun, Allah kömək olsun. Mən elə canlı olarak bütün diplomlarımı qoydum sizin qarşınızdadır, budur. Mən xahiş edirəm, çəkin onu. Mən Azərbaycan Dövlət Tibb Universitetini qurtarmışam. Ondan sonra da deyək ki, bir həkimlik fəaliyyətimi işləmişəm. Daha sonra Ukraynaya getmişəm. Ukraynada mən andrologiya sahəsi üzrə ixtisaslaşaraq ondan sonra qayıtmışam vətənimə və hal-hazırda andrologiya ilə də məşğulum. Həkimlərlə bağlı səslənən iddialar bir qədər fərqli olur, amma sizdə diplomla bağlı məsələnin ortaya çıxması nə ilə bağlıdır? Mən deyə bilmərəm nə ilə bağlı diplomla ortaya çıxardıblar, amma sadəcə o diplomlarım ortadadır. Bunu demək yəni ki, kiməsə mən hesab edirəm çamur atmaqdır. Yəni bunu deyənlər. Başqa cür bunlar elmlə, savadla, məntiqlə, intellektlə bunlar belə deyək də qarşılaşa bilmirlər. Ancaq şər atmaqla. O da yalan ayaq tutur yerimir heç yerdə. Xəstələrə yazdığınız dərmanların firma dərmanları olduğu barədə də müəyyən məlumatlar eşitmi? Demirəm, hər yerdə yayılır, amma bizdə belə bir məlumat əldə etdik müsahibəyə gəlməmişdən öncə. Yəqin bu barədə demək istədikləriniz var. Çox sağ olun. Mən dərdim ki, bizim klinikada, yeganə klinikadır ki, firma dərmanları işlədilmir və biz bir nəfər də olsun bu klinikaya firma işçisi bıraxmırıq. Və hər divarda da yazmışıq, xahiş edirəm, imkanınız var, çəkin də, firma işçiləri qəti qadağandır girişi klinikaya. Biz onları qətiyyən bura bıraxmırıq və firma ilə biz işləyirik. Ancaq Rusun dərmanlarla işləyirik. Bəs xəstələrin, belə deyək, uğur qazanmaq faizini deyək də, məsələn, il ərzində 100 xəstə gəlirsə, 1000 xəstə gəlirsə, bunun təxminən neçə faizi istəyinə nail olur? Bizdə deyərdim ki, yəni ki, ümumiyyətlə 100 xəstə əgər müraciət edibsə, onun 97-98-i istəyinə nail olur. 1-2 faiz bəzən olur ki, bizim sahə ilə yanaşı digər problemlər də olur, onu da biz yönəldirik lazımı ünvanlara ki, gedib sizin müalicə orada davam olunmalıdır. Qalan bizdə hər şey öz qaydası gedir və əsasən sonsuzluqla məşğulur. Sonsuzluq da bizim klinikada 3 ay müalicə dövrü var. 4-cü aya konkret ya biz təbii yollar övladı gözləyirik, ya süni mayalanmaya göndəririk cütlüyü. Yəni 4-5 aydan uzaq oyana xəstə qalmır. Bəzən olur, xanımlarda deyək ki, hormona sistemlə bağlı 5 ay, 4 ay müalicə getməlidir. Onların hormonları bərpa olmaz üçün. Bu zaman gecikmə ola bilər. Başqa hallarda 3-4 ay konkret olaraq burada xəstə olmur. Əgər belə keyfiyyətli xidmət varsa, niyə bəs bizim xəstələrimiz İran həkimlərinə müraciət edir burada? Bilirsiniz, orada çox müxtəlif səbəblər var, mən onu deyə bilmərəm. Amma İranın... Arasana bağlıdır ki, deyə bilmərsiniz. Yəni, təzyiqlər var sizə? Yox, təzyiqlər təbii ki, yoxdur. Sadəcə olaraq təbliğat işi. İranda güya dərmanlar çox ucuzdur, müalicə güya çox ucuzdur. Çoxu gəlib bizə verdikləri məlumatdan belədir. Amma inanın ki, nə qədər İrana gedib və orada başına odlar ələnmiş xəstələr bura gəlib çıxıb. Yəni ki, baxıb görmüşük də ki, diaqnoz yoxdur, müalicə sıfır və bu adamı ya əməliyyat ediblər və onların da həmişə işi nə olur? Mən onu televizor deyirəm. Həmişə İrana kim gedibsə, birinci oradan başlayıblar ki, Azərbaycanda səhiyyə yoxdur. Bunu bizim insanların beyninə yeridirlər. Yəni, bu cür təbliğat edirlər orada. Bunu mənə xəstələrim söylüyübdür. Yəni, ora gedib, qayıdıb gələnlər söylür ki, ancaq bizim səhiyyəni vururlar, güya bunlar çox savadlıdırlar. Amma nəticə etibarilə bir ilinə, iki ilinə gedib gələnlər olub, effekt görmüb, yenidən qayıdıb gələnlər bura çıxıblar. Mən onları görmüşəm. Bir məqam qeydiniz ki, mən onu deyə bilmərəm. Yəni, bir həkimi çəkinəcək nə ola bilər ki, hər hansı bir problem haqqında? Yox, mən yəni onu tam təmiz çırpaqlığından bilmirəm niyə gedirlər. Mən bircə şey deyə bilərəm ki, burada... Deyə bilmərəm, elə bir formada dediniz ki, yəni sanki sizə bir təzyiq var. Yox, yox, qəti heç bir təzyiq yoxdur. Sadəcə olaraq o formaları bilmirəm, nə üçün gedirlər. Birini dedim ki, eşitdiyimə görə mənə xəstələrin dedin, güya İranda dedilər, çox ucuzluqdur, belə dedilər, onun üçün getmişik. Səbəblərdən biri bunu qoyublar, bunu eşitmişəm, bunu da deyirəm. Amma heç vaxt orada mən hələ görmədim ki, gələn bir dənə razılıq eləsin. Hamısı narazılıq eləyiblər ki, biz getdik, gəldik, bunu qəbul et, bunu belə et, yaxşı olacaq, uşağın olacaq. Sonra əməliyyatlara məcbur ediblər, varikosel əməliyyatını, yalançı əməliyyatlara.
ve o insanlar ta da oradan ziyan çekip gelirler. Bu rastlaşmış ama. Əvvəlində bir nüansa toxundunuz ki, firma dərmanları ilə bağlı bıraxmırsınız. Yəni, amma nəzərə alsaq ölkə böyük məbləğdə firma dərmanları daxil olur və siz də bunu öz klinikanıza bıraxmırsınız. Konkret problemi nədə görürsünüz? Bu dərmanın hansı tərəfi problemi? Ümumiyyətlə, mən deyə bilər, onu belə deyək də, tərkibini deyə bilmərəm nədir, nə deyil. Amma mən sadəcə onu işlətmirəm. Mən ancaq istəyirəm Rusun dərmanlarından o tərkibdə işləmişik, onu bilirik, onunla da işləyirik. Yox, belə deyək də, heç kimə sirr deyil ki, bugün konkret iş adamları, oliqarxlar, hətta vəzifəli insanlar var ki, bu ölkənin, dərmanların ölkəyə daxil olmasında birbaşa bunların rolu var, xeyirlər də bunların cibinə gedir. Və siz də bir mütəxəssis kimi bu dərmanları öz klinikanıza bıraxmırsınız. Belə deyək də, sizin əgər bunun mənfi tərəfini bilməyiniz odur ki, həmin insanların bizim ölkəni istəməməyi deməkdir. Və istəyirdi ki, bu problemlər haqqında ilk olaraq deyəsiniz ki, hansı məqamlardır ki, məsələn, siz bilirsiniz ki, bu məsələn, bu dərmanın bu pis tərəf var, bu xalqı məhv edir, həmin insanlar da bu dərmanları bilir. Yox, mən onu deyə bilmərəm ki, pis tərəf var, xalqı məhv edir. Mən sadəcə firma dərmanlarla, firmalarla işləmirəm. Rusun dərmanlarını, tərkibini bilirəm, keyfiyyətini bilirəm, ondan da işləyirəm. Baxın, belə deyək, firma dərmanlarını öz klinikanızda bıraxmamanın səbəbi nədir? Sadəcə mən onu işləməmişəm, bilmirəm onun tərkibini. Amma Rusun dərmanlarını işləmişik, bilirik ki, nədir və üstünlüyü var, ona görə də ondan işləyirəm. Yox, amma belə bir şey var da, hər zaman keçəndən sonra müəyyən yeni adda dərmanlar çıxır və əsas onun olan tərkibidir. Üstündə yazılır ki, hansı xəstəliyədir və onun tərkibində nələr var. Bir həkimdə sözsüz ki, siz üçün çətin deyil bunu ayırt eləmək ki, dərmanın xeyri nə qədər ola bilər. Belə olan halda, sadəcə bugün böyük bir problemdir bu firma dərmanları, ona görə biz məsələ sizə çox qalmaq istəyirəm ki, niyə qərarlısınız ki, ancaq Rusun dərmanları ilə, başa düşdüm, siz bunu işləməyə öyrəşmişsiniz. Amma ehtiyac yoxdur mu yəni yeni bir dərmanlara müraciət edəsiniz? Bəlkə elə bir boşluqlar var ki, həqiqətən firma dərmanları... Yox, təqribən toxumla bağlı olur ki, bəzən, bəli, biz müəyyən Rusun yox, kənar bir ölkələrin, deyək ki, Avropanın dərmanlarına müraciət edirik, onlardan da istifadə edirik. Məsələn, onu gətirdim. Avropa dərmanları. Çünki siz ilk olaraq dediniz ki, biz firma dərmanlara müraciət etmirik. Yəni, burada müəyyən ziddiyyətlər yarana bilir. Yox, firma dərmanları deyəndə qoltuqda kimsə firma satırsa, o dərmanları, o insanları biz qəbullanmırıq, qəbul etmirik və bura buraxmırıq. Ya. Belə deyəndə, sualı belə qoltuqda deyəndə ki, bu dərmanın marketing işidir. Yəni, ola bilər ki, məsələn, siz o vaxtdan işləyirsiniz deyə, Rus dərmanı tanıyırsınız. Yeni adda dərman çıxırsa, bu reklam olunmalıdır. Yəni, klinikaları aparılır, xəstəxanaları, apteklərə təqdim olunur. Yəni, hər aparılan dərmanda keyfiyyətsizdir demək deyil. Yəqin, bunu da bilirsiniz. Sadəcə, siz ilk olaraq dediniz ki, biz dərmanlarda firma dərmanı istifadə etmirik və indi deyirsiniz ki, bəzən olur. Yəni, biz bunu bilmək istəyirik ki... Yox, bəzən olur, yox da siz mənə axı nə üçün belə deyirsiniz? Mən deyirəm, mən xarici digər Rusdan başqa Avropanın, Almaniyanın dərmanlarına müraciət edirəm. Yəni, ondan da istifadə edirik. Hansı məqamlarda? Tutaq ki, Rusun o dərmanı yoxdur və mən məqamda biz o Avropanın, Almaniyanın dərmanlarına da müraciət edirik. Çox sağ olun. Sağ olun.